Söz Yusif Səmədoğlunun alın yazısıydı. Özü də sözdən qaçmadı. Əksinə, yaddan çıxmış sözləri belə qələmə aldı. Yazdı ki, bir gün Simurq quşu onun sözünü qalaktikaya ötürsün. Yusif Səmədoğlu təkcə demək istədiklərini yazmadı. Həm də xalqın yaddaşını nəsrə çəkdi. O, Səməd Vurğunun Azərbaycan şiirindən qopan bir misra idi. Onun hər sözündə, hər kəlməsində Azərbaycan görünürdü. Vətəninə itinasız yanaşanları da hər zaman qınadı. Yazıcı qələmi ilə vətən xainlərini 220 nömrəli otağa ötürdü. Hamı onlara tanısın deyə o otağı daim nişan göstərdi. Yusif Səmədoğlu sadəcə sözü ilə Azərbaycanın dərdini çəkmədi. O ən çətin vaxtda belə xalqın yanında oldu. Vətənini müstəqil görmək üçün xalqı birliyə səslədi. Yazıcı təkcə 20 yanvar faciəsi haqqında Azadlıq Radiosu vasitəsilə Azərbaycanın haqq səsini dünyaya çatdırmadı. Parlamentin üzvü kimi də xarici ölkələrdə Azərbaycanın mənafeyini qorudu. Yusif Səmədoğlu Qətl Günü romanı ilə Azərbaycan nəsrini günü bu gündə diri saxlayır. Qətl Günü onun ağrısı idi və o ağrını canından söz-söz çıxartsa da rahat olmadı. O, fotokamerasının gözünə baxanda dincəlirdi. Gördüklərini kadr-kadr yaddaşına ötürmək, həyatını anını dondurmaq adəti idi. Yazıcı bir də akvaryum balıqlarına baxmağı sevirdi. Hətta o qədər sevirdi ki... Məndən həmsə soruşanda ki, bərdəndə belə zarafatyana suallar verirlər ki, sən keçmiş həyatında nə olmuşsan? Mən demişəm ki, mən mütləq akvaryum balığı olmuşam. Yusif Səmədoğlunun ruhuna ehtiramla Ülviyə Heydərova, Mədəniyyət Xəbərləri.